Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bir neçə deməli abunəçimin belə deyərdim xahişi ilə və həmçin özüm də çoxdan istəyirdim bu sizə bu Frens toyuqları haqqında danışmaq. Həmçin bir çox abunəçim də xahiş edirdi ki, məndən bu Frens toyuqları haqqında bir balaca məlumat verim. Və mən də bugün qərara gəldim ki, bunlar haqqında bir video çəkim və burada paylaşım. Bunların belə deyərdim çəki vermə haqda, yumurta vermə haqda və s.s. yəni artırılması necə olur? Bu haqda bir balaca məlumat verim. Deməli əziz izləyicilər, Azərbaycanda bunu çox adından tanınır. Yəni buna Frens toyuğu da deyirlər, susar da deyirlər, nə bilim səsər də, çısarka da, ondan sonra hit toyuğu da, həştərxan da və s. də. Yəni bir çox adlarla bu belə deyərdim, toyuq tanır. Yəni bölgələrimizdə, rayonlarımızda, Azərbaycan bölgələrində, rayonlarında hərə bir adla bunu çağırır. Çağırır deyəndə, yəni adı elədir. Ancaq bunların adı Rusiyada zatda çısarkadır. Məncə Azərbaycanda da elə Frens toyuğu kimi getməlidir. Deməli, əziz izləyicilər, bunların yurdu Afrikadır. Yəni, Afrikada isti ölkələrdə bunlar yaranıb da, ancaq soyuğa da çox yaxşı dözürlər. Yəni, Rusiyada, Rusiya bilsiz Azərbaycandan da soyuq olur. Yəni, orada da bunlar belə deyərdim, baş çıxardır, yəni soyuğa dözüb, yəni xəstələnmirlər. Çox dözümlü, belə deyərdim, quşlardır. Amerikada bunları çox yaxşı qiymətləndiriblər. Yəni bunların həyətdə cür-cüzünü təmizləmək, yəni bitkilərin, ağacların, ondan sonra güllərin zadın altından cücüləri, nə bilim, o həşəratları zadı yaxşı bunlar aktiv, belə deyərdim, təmizlədiyi üçün Amerikada bunları çox yaxşı qiymətləndiriblər. Bunların əti deyilənə görə diç ətini xatırladır. Yəni, xaricdə zadda bir çox ölkələrdə bunun ətini, belə deyərdim, restoranlarda diç adından verirlər. Yəni diç ətini xatırladır. Bu düzdür. Mən də bunun belə deyərdim ətini dadmışam. Mən deyərdim bir balaca rezin kimi olur əti yanı. Ancaq bu ondan irəli gəlir ki, bunun ətində su və yağsız olur deyə yəni elə olur. Bunların yumurtaları da hətta çox deyilənə görə faydalıdır. Yəni bunların yumurtasını xaladnika belə qoysuz, 6 ay o keyfiyyətini itirmir. Yəni 6 ay xarab olmur. Hətta bunların yumurtası bildirçin yumurtasından da belə faydalıdır. Yəni bildiyimiz kimi bildirçin yumurtası çox faydalıdır insan orqanizması üçün. Bunların yumurtası ondan da faydalıdır. İndi mən keçən səfər bunlar haqqında bir video qayırmışdım. Sadəcə keyfiyyətsiz olduğundan sildim. Bir abunəçim biri yazmışdı ki, nə bilim peyğəmbər deyibdi ki, bildirçin ən yumurtası ən vitaminlidir, nə bilim şeydir, xeyirlidir. Bu ola bilməz. Ancaq yox, bunun yumurtası, yəni alimlərin araşdırmasına görə bunun yumurtası hətta bildirçin yumurtasından belə şeydir, necə deyim, faydalıdır. Və əziz izləyicilər, indi bir balaca da bunların yumurta verimi haqda, ondan sonra neçə günə cücələri çıxır, neçə ayında bunlar yumurtlayır, ondan sonra bir xorza neçə fərə, bu haqda bir balaca məlumatı vermək istərdim. Deməli, əziz izləyicilər, bunların deməli 4 fəriyə bir erkək bəs edir ki, yumurtaları mayalı çıxsın. Ancaq deyilənə görə bunların yumurtasının mayalı çıxmağı 52-55% olur. Yəni bunlarda az, belə deyərdim də, yumurtaları mayalı olur. Bu bilmirəm nədəndir. Yəni bu tək indi saxlayanlar bilər, tək bizdə olmur da. Yəni xaricdə zatda da nəsə bunlarda var ki, o elə olur. Yəni
Lap bir xoruz, bir fərə saxlasaz da belə 10 dənə yumurtda ondan götürsəz, ondan 5-i 6-sı çıxacaqdır, qalanı çıxmayacaqdır. Yəni bunlarda belə olur və bunların yaxşı yumurtlamağı üçün siz gərək bunları buraxasınız, belə deyərdim, gəzməyə. Çünki bunlar əgər setkada olduğu ilk öncə yumurtlamayacaq. İkincisi belə yumurtlasalar da o yumurtlar mayasız olacaqdır. Nəyə görə? Çünki bunlar çöl quşları da Afrikada çöldə olubdur. Bunu sonra əhəlləşdiriblər. Bunlar çöldə elə bil ki, bunlara bir yer lazımdır, böyük yer ki, bunlar qaçıb tütləşirlər. Əgər bunlar elə olmasa, yəni belə necə deyərdim, qaçıb tütləşməsə yumurtalarının çoxu mayasız olacaqdır. Ona görə bunları qapalı şəraitdə, setkada zadda saxlamaq əl vermir. Onda siz bundan bala götürə bilməyəcəksiniz. Bu quşların da bir çox adam səsinə görə bəyənmir, yəni qışqırırlar, nə bilim, bir cürə səslər çıxardırlar. Ancaq bunlar o xüsusiyyətləri yaxşı düzdür. Bir çox insanların belə deyərdim, beyninə zada düşsə də, ancaq bu yaxşı xüsusiyyətdir. Onlar, yəni bilənlər biri bilməyənlər üçün təhlükə zad hiss eləyəndə qışqırırlar. Yəni həyətdə pişik gördülər, quş uçdu, onda qışqırıb onu qorxuzub həyətdən uzaqlaşdırmaq istəyirlər. Yəni bu çox yaxşıdır. Əgər sizin həyətinizdə cücə zad varsa və pişik zad gəlirsə, bunlar o səsi çıxardıb onu qova bilərlər. Yəni bunlar çox gözəl, bu barədə yaxşıdır və deyilənə görə bunlar həm toyuq, həm hündüşka cinsinə aiddirlər. Yəni ikisinə də bərabərdirlər. Deməli, əziz izləyicilər, bəyək qeyd elədiyim ki, mən bir erkəyə 4 fərə lazım olur bunlarda və indi isə bunların yumurtlamağı haqda danışım. Deməli, bunların toyuqları yaxşı baxanda, belə o, indi bizdə o imişli yem var, nə bilim, şəkərli yem var, onunla dəyənmadan baxsaq, 6 ayında yumurtlayacaqdır. O da amma hamısı da yoxdur. Yəni 6 ayından sonra 7-8. Bunların vaxtı 8 ayındadır. Yəni bu frenç toyuqları 8 ayında və 8 ay yarımında yumurtlayır. Və yumurtaların da yaxşı mayalı olmağı üçün isti vaxtlar. Yəni əgər onlar martda, apreldə başlayıblarsa, o basırsızsa elə də çıxmayacaq. Maydan sonra istilər düşəndə bilmirəm də, indi bunlar Afrika quşları olduğundan ona görə isti vaxtlar düşəndən sonra onda bu yumurtaları yaxşı mayalı olur. Deməli, ilə bunlar 80-90 arası yumurta verirlər və hər yumurtanın qramı da 43 qram, 43-dən 48 qrama kimi olur. Deməli, əziz izləyicilər, bunların cücələrinin çıxmağı 26-28 gün arası olur. Yəni deyilənə görə, məsəl üçün 28 günü tamam oldu, biraz bunların yumurtası qalın olur da, cücə elə bir ki, içindəki cücəsi çirtir və 2 gün onun içində qalır, çalışır onu qırmağa. Onu lazımdır əlindən zatla qırmağa. Yəni güclülər, yaxşılar 26 günə çıxır. Ancaq bunun müddəti 28 gün, 26-28 günə çıxır. Yəni siz də görə bilərsiniz ki, yumurtanı çirtifdir və bir gün keçir, 2 gün keçir, çıxmır. Onlar axşama 28 günü tamam olanda çıxacaqlar. Yəni tələsmək lazımdır o yumurtanı qırmağa azada. Deməli, əziz izləyicilər, erkəkləri bunların 1 kilo 600-dən 1 kilo 700-ə kimi ət verirlər. Dişiləri isə 1 kilo 400-dən 1 kilo 600-ə kimi ət verirlər. 70 günlükləri isə bunların deməli 800-850 ət verirlər. 3 ayında artıq bunlar 900 qram ət verirlər. Və bir də bir şey qeyd edeyim ki, bunları 2 ildən artıq saxlamaq lazımdır. Çünki qaldıqca həm fərələri az yumurta verir, həm də erkəklərinin mayalanması, yəni fərələrini mayalamaq çox, belə deyərdim də, aşağıya indir. Ona görə 2 il bunları saxlamaq lazımdır. Yəni ondan artıq bunları, belə deyərdim, elə də saxlamaq lazım deyil. Bax, belə əziz izləyicilər, indi bir balaca da bu frenç toyuqları haqda istədim məlumat verim. Çünki çox məndən xahiş edirdilər ki, bunlar haqda məlumat verəm.
Mən də istədim bugün bunlar haqda bax bir balaca da məlumat verəm. İndi nə qaranlıq qaldısa kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağım ki, quşçuluqla bağlı sizin suallara cavab verəm və az da olsa sizə kömək əlimi uzadam. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Biz də hər gün yeni-yeni belə faydalı videolarla tüyox cinsləri haqda və digər cinslər haqda, quşların cinsləri haqda sizə məlumat verəcək. Çox sağ olun, gələn görüşlər.